Akşamınız hayırlı olsun, evet tamaşaçılar. Ekran karşısında bizi izleyen değerli tamaşaçılarımız ve bilirim ki yani verişimiz ərzində çok büyük kalacak beraber, sizinle beraber. Çünkü Azerbaycan musiqisinin değerli nümayəndələri bugün qonağımızdır. Musiqiçilər de hoş gəliblər, onları birazdan bir-bir təqdim edəcəm. Ve beləliklə dərdimiz, əzimiz Sevinç Hanım Sarıyeva, Respublikanın Əməkdar Artisti. Hoş gəlmişsiniz. Çok sağ olun size kurban. Uzun müddetten sonra artık ki görüştük inşallah. Nihayet. Öpürem sizin. Siz öpürem. Karşıda bizi tamaşaçılarımız, bizi izleyen bütün tamaşaçılarımızı salamlayıram. Nane Hanım, hemşe kimi güzelsiniz. Çok sağ olun. Ümumiyyətlə güzelsiniz. Can, çok güzelsiniz. Çok sevirsiniz. Can, size kurban çok istedim. Hamı sizi çok istedim. Çok sağ olun. Hamı. Hakikaten bugün de ben öyle öz ansamblımdan gelmişim, tek gelmemişim. Sağ olun. Öten gibi konağım gelmişti. Məzur xanım idi deyəsən. Mən Məzur xanım salamlayıram sizə. Dedi nənə bir yerdə oturmuşdum. Dedilər ki nənənin göz rəngi ona o qədər də yaraşmır falan. Nəsə belə bir söhbət olub. Dedim siz məni sevənlərin yanında oturun da. Siz məni sevməyənlərin yanında oturmusunuz. Yəqin elə söyləyiblər. Respublikanın Əməkdar Artisti Cəbir Abdullayev. Hoş gəlmisiniz Cəbir müəllim. Hoş gəldin Nane xanım. Mən də bütün televiziya tamaşaçılarını salamlayıram və həqiqətən tam səmimi deyirəm ki həmişə sizin verilişinizə belə ürəklə gəlirəm. Çünki çox sağ olun. Söhbətlərim də var əslində. Var. Var. Yəni həqiqətən sizin demək olar ki sənət adamlarının çoxlarının üstündə yəni haqqınız var. Əziyyətiniz var. Çünki o nanəli verilişində doğrudan da yəni sizin elədiyiniz həm xalqımız tərəfindən çox bəyənilib. Həmişə onu mən deyərdim ki ikinci elə bir veriliş olmayıb ki Azərbaycanda həqiqətən elə sevilsin. Və mən dünən deyərsən dərsdə mən bir girdim o nanəli verilişində olan bizim o çıxışlarımıza tələbələri də yığdım başıma. Aa, nə gözəl. Dedim bax qulaq asın. Bax burada görün nə gözəl duetlər var. Nə gözəl. Mən oxumadığım yanaşma çox gözəl idi. Oxumadığım orada mahnılar oxumuşam. Oxumadığım məsələn elə şeyləri oxumuşam ki orada. Heç başqa vaxtı mən onu biraz ərinmişəm, biraz nəyisə olub, yəni oxumamışam. Mən sizə minnətdarım bildirirəm, Nanə xanım. Həqiqətən, mən Allahdan sizə can sağlığı arzulayıram. Və verilişiniz həmişə baxımlı olsun və baxımlıdır. Siz hansı verilişdə varsınızsa, orada həmi zövq var, yaxşı zövq var. Çox sağ olun. Yəni, çox samballı bir veriliş aparırsınız. Çox sağ olun, çox təşəkkür edirəm. Və bugün də mənim Mehdi qardaşım, gözəl sənətkarımız öz dəstəsi ilə gəlib. Mən də elə həmişə Mehdi müəllim demək olar ki, bütün toy şənliklərində həmişə bizim yanımızda olur. Həmişə. Çox istedadlı bir musiqiçidir. Həqiqətən var ol. Mehdi, sən də xoş gəlmişsən. Ustaddır artıq. Mehdi müəllim ustaddır. Sağ ol, Mehdi. Təşəkkür edirəm. Bəli, ifanızı dəyişdirəcək. Kəmalə Qaramollayeva, xoş gəlmişsiniz Kəmalə xanım. Hoş gördük sizleri, değerli sənətkarlarımızı salamlayıram. Efir karşısında, ekran karşısında olan tamaşaçılarımızı salamlayıram. İnşallah ki bugünkü verilişdən de çok zövq alırlar. Bəli, inşallah. İnşallah. Kemal, ümumiyyətlə soy ismin çok maraqlıdır sənin, Qaramollayeva. Bu, yəni, haradan götürülmə bir soy ismidir? Həqiqət. Maraqlarım Asif müəllim məşqdəyidir. Sizin səsiniz niyə belə zəif gəlir? Asif müəllim bayaqların məşqdəydi. Deyir ki, bu günlərim kimdən qonaqsa? Deyirəm ki, Kəmalə Qaramollayevadır. Sonra Cabir müəllimdir, bir də mənəm. Deyir, hə, Kəmalə Qaramollayevadır. Sən də Sarıyeva gedirsən, amma dəyişkindən elə Sarı Mollayeva. Salamlayıram burada dəyərli sənətkar Asif Kərimova. Soyadım, yəni ata-baba soyadımdır da, yəni bu quraşdırma deyil. Siz əslən ardansız? Atamın atası Lənkərandandır. Bəli, orada yəni heç mən bilmirdim. Qara böyük deməkdir də, yəni bilirsiniz də Qarabağ, Qaradağ, bu böyük deməkdir. Yəni orada böyük bir nəsil olmuşuq. Bunu yəni bilirlər, bizim tarixdə var bu soyad. Mən əslən cənubdansız siz onda. Bəli. Heç mən bilmirdim bunu. Siz də səhv eləmirəmsə. Bəli. Hörmətli tamaşaçılar, biz başladıq. Beləliklə, istərdim ki, elə danışırıq. Mikrofon birdən verin də zəhmət olmasa, bəli, elə danışan. Aha, çox sağ olun. Musiqiçilərimizdən danışırıqsa, əgər bu cür gözəl sənətkar gəlibsə bizə qonaq. Beləliklə, Mehdi Xanəliyev, ansamblin rəhbəridir. Xoş gəlmişsiniz. İntizatorda Nurlan Babayev olacaq. Hansıdır Nurlan? Aa, üç sintizator var burada. Nə baş verəcək burada, maşallah. Deyir, sintizatorda Şirxan Əsənovdur. Şirxan, xoş gəldiniz. Sintizator Zaur Əliyevdir. Ay, maşallah. Nağarada Allah verən Məmmədovdur.
Allah verən siz de hoş geldiniz. Bir salamlar tamaşaçılarımızı Mehdi müəllim. Əvvəla Allah'ın salamı olsun bütün xalqımıza və ATV televiziyasının izləyicilərinə və Nana xanım sizlərə, Allah sizləri var eləsin. Cabir müəllim çox gözəl vurğuladı ki, sizin verilişlərin hər biri baxımlıdır. Çünki orada səviyyə var, çünki orada əsl Azərbaycan musiqisi var. Mən sizə çox sağ ol deyirəm və ilk öncə bir sağ ol da Sevinç xanım Sarıyevə düşür, gözəl sənətkarımız. Çünki həqiqətən mən sizə çox sağ ol deyirəm ki, belə dəyərli, çünki Azərbaycan adı deyəndə hər zaman onun incə sənətinin başında duran adamlar, sənətkarlar yada düşür. Qıraq ölkəyə gedirsən, orada o biri müğənnilərin adı çəkilmir də, dırnaqarası müğənnilər. Belə sambalı sənətkarların adı çəkilir. Və biz şükür eləyək ki, Allahımıza, biz bu insanların yaşadığı dövrdə yaşayırıq. Belə sənətkarların olan bir zamanında yaşayırıq. Və sizlərə də çox sağ ol, yenə deyirəm ki, bax, belə sənətkarları dəvət edirsiniz verişinizə. Var olasınız, inşallah əlimizdən nə gəlirsə Allah versin, bu istedadı bizdə inşallah bugün sizin verişinizdə inşallah ifa edək. Çox sağ olun. Sağ olun. Mən ümumiyyətlə gitara aləti çox sevdiyim alətlərdəndir. Və sevdirən də dəyərli sənətkar Rəmiş. Allah rəhmət eləsin, qəni-qəni rəhmət eləsin. Buradan Gülünü də salamlayıram və xanımına, yəni onun əziyyətini illərlə çəkən dəyərli xanımı. Və mən hər zaman sənətkarın ifasında bir kaset var idi, kaset vaxtını görmüş bir insanam. Onun üçün albom hazırlanmışdı. Sevinç xanım? Həcə. Onun üçün albomu hazırlanmışdı. Zeynəb Xanlarova, dünya şöhrətli bizim dəyərli sənətkar, Dağları Duman alanda nəğməsi və təbii ki, Rəmişin barmaqları ilə, ruhu ilə, qəlbindən qopan o, belə deyək də, xüsusi o hər sənətkarın özünə məxsus dünyası, mən düşünürəm ki, onun ifasında təqdim olunur. Mümkün olarsa, ilərləyən dəqiqələrdə biraz sizin ifanızı onu dinləyərik, əgər mümkündürsə. Nə ürəyiniz istəsə? Bəlkə onu ilə belə bir başlayasınız. Mənim gözüm üstə. Sizin solanızı istəyirəm. Biraz sizi müşahidə eləsin, amma əsas sizi istəyirəm, dinləyəm. Bir parça eləyim də. Əlbəttə, bir parça. Bəli, bəli, bəli. Dağlar duman alanda. Thank you.
teşekkür ederim Mehdi müəllim. Var olasınız. İndi daha hazırlı sizin dünyanızla böyle gəzdik. Ama ne kadar Azerbaycan musiqisi mükemmeldir. Ve həmin o değerli sənətkarlarımızı mən həmişə deyirəm ki, bugün həqiqətən de siz qıskana bilərsiniz. Nəyə? Qıskançlıq lazım deyil. Falan olur da indi sənət aləmində hamını bir-birinə qıskanmağı. Həqiqətən de bizim o sənətkarlara en güzel mahnılar oxumaq nəsib olub. Çünkü bir çox bəstəkarlar hayatta yoxdular. Bugün yazılan nəğmələrin əksəriyyəti de bir gün, iki gün, üç gün, maksimum bir il, iki il. Yəni nadir hallarda uzun illərin ikiti belə deyək de yazılır. Amma bizim bütün Azərbaycan musiqisinin görkəmli bəstəkarların yazdığı nəğmələr əbədi hitdir. Və indi hal-hazırda o hitlərdən birini dinlədik. Çox sağ olun, var olasınız. Mən istərdim ki, biz başladıqsa artıq. Semiş xanım, konserti hazırlaşırsınız. Ağdamda konsert olacaq. Daha sonra isə, Cəmilə, mikrofonunuzu qaytarım sizə. Bəli, mən inşallah Allah koysa noyabr ayının axırında zəfər ili ilə bağlı, zəfərimizlə bağlı Ağdamda Allah koysa bir türk bizim saz ifaçısı var, Volkan Kaplan'la orada bir güzel zəfər konserti olacaq və sonra Laçında və qismət olsa Xankəndində də Qarabağ Universitetində olacaq və burada da inşallah Allah deyən olsun biz aprel ayında böyük bir Beynəlxalq Muğam Mərkəzi və ola bilsin ki Heydər Əliyev sarayında. Aa, inşallah. Və iki yerdə də konsertimiz olacaq və Volkan bəyənə birlikdə. Uğurlu olsun, inşallah. Uğurlu olsun, çox güzel. Bir məqama toxunum, təbii ki veriliş başlayırsa, əgər nanə bəlli sənətkarlar var ki, onları efirə dəvət edəcək. Onlardan da elə sizsiz və Cabir müəllim də elə dəvət olunanlar siyasındadır. Sadəcə olaraq nədən bu qədər gec dəvət etdik? Allah qəni-qəni rəhmət eləsin. Qaynınız oğlu həyatdan köçdü. Allah yəqin ki bədbəxt hadisə oldu, yoxsa necə? Yox, elə belə də nasaz idi. Yox, nasaz deyildi. Elə durduğu yerdə. Aa. Gözləmədən oldu. Bəli, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Neçə yaşı var idi? 36 yaşı var. Çox cavan. Allah rəhmət eləsin ailəsinə buradan başsağlığı diləyirik. Dostumuzu da itirdim mən, Vahid. Sənət dostumuz, bəli, qarmonçalan Vahid mənim. Mənlə illərin dostuydu. Elə Mehdi ilə də, mənlə də, Sevinç xanım, hamımız. Bəli, hamımız, hamımız. O da mənim üçün çox, Nana xanım, çox ağır oldu. Allah eşimə göstərməsin, heyrə yaxşı. Dostları itirmək çox çətindir həyatda. Allah qəni-qəni rəhmət eləsin. Təbii ki, musiqi aləmində bəzən olur ki, nanəli verilişinə belə baxdığımda baxıram ki, orada nə qədər insan artıq həyatda yoxdur. İstəyir ifaçılardan, bəli, istəyir belə deyək də müşahidə edən ansambuldakı üzvlərdən, yəni həyatdır. Sağlığında mən düşünürəm ki, dostlar bir-birlərinə çox yaxın olmalıdırlar. Mən Nanə xanım, həyatda mən yaxın tanıyanlar da bilir ki, mən çox dost canlı bir insanam və həmişə elə həmişə efirdə də onu demişəm, hər yerdə də demişəm ki, mən istər məndən balaca, istər böyük dostlarım, həmişə demişəm ki, onların qarşısına baş əyirəm, dostlarımın qarşısına. Bilirsiniz niyə görə? Çünki mənim çətin günümdə həmişə mənim yanımda olublar dostlarım. Mən həyatda, yəni əgər o insanın dostu yoxdursa, yəni mən elə şeyi başa düşənmirəm. İnsanın dostu çox olmaz, yəni çox dost ola bilməz. Amma o ətrafdakı insanlar var, yaxın olan o dost dediyin, yəni onları həyatda heç nə əvəz eləmir. Sizin, belə deyək də, sizinlə bərabər yaşıt deyim, belə filan, yəni. Var da bir neçə sənəçi var ki, onlar dost dedikləri insanlarla biraz araları soyuq olur, arada düzəlir, arada, yəni o görürük də hamımız. Xanımlardan getmir söhbət, bəylərdən gedir söhbət. Necə dostluqdur, elə bir dostluq nə deyimi, bilmirəm necə ifadə edim ki, fikrimi biri yaxşı çıxmır. Mənim fikrimcə, zənnimcə, dost dostunun dalıcına danışmaz. Mən həmişə fikirləşmişəm ki, dost sən olmadığın yerdə sənin tərəfini saxlayandı, susan yox, özünü pis eləməyən yox, o qədər oldu ki, elə dostlar ki, gəlir sənə söz çatdırır və deyirsən, sən necə cürət eləyib sənin yanında mənim sözümü danışdılar, yəni sən olan yerdə cürət elədilər, danışdılarsa, deməli, səndən o mənə qarşı olan sevgini o qədər də görməyiblər, əgər o cürət varsa, o adamda sənə yanında mənim haqqımda danışırsa. Yoxsa bu qədər də böyütmək lazım deyil bu məsələni. İstəyirdim, hər biriniz bu haqda fikrini, bəlkə mən yanlış düşünürəm, o qədər də belə deyək də, həqiqətən elə düşünmüşəm, amma məktəbdə də, ali məktəbdə də, iş həyatımda da ki, mən elə gəlir ki, dostun dost söhbətini yanında eləmək olmaz. Hər sən qulaq yoldaşı belə olursansa,
o söhbətin. Demək ki, sən yaxşı dost deyilsən. Siz necə fikirləşirsiniz? Çox gözəl qeyd elədiniz, Nahan xanım. Elə bu, mən deyim ki, doğrudan bir yaralı yerimizdir ki, əgər bir insanın bir insanla münasibəti varsa, onunla yaxındırsa, o onun arxasında necə danışa bilər? Yəni, o insanın onda demək olar ki, o üzr istəyirəm, zatında nəsə problemi var onun, keçmişində problemi var və o dostluğun təməlində problemi var. Hı-hı. Yəni ki, onlar ya elə dostlar, ya yemək-içmək dostudur, üzr istəyirəm, ya rumka dostudur, nəsə də, ya da ki, o saf münasibət başqa şeydir. Məsələn, mən yenə də deyirəm, bax, onu həmişə elə dostumun biri də Sevinç xanımın sinif yoldaşıdır. Mənim ortaq bir Nərman dostumuz var. Hı-hı. Mənim sinif yoldaşımdır. Uzun illər həm sinif yoldaşı olmuşam. Elə orta məktəbdən zarafat eləyə-eləyə gəldiyi axırda biz çox yaxın bir dost olduq, ailəvi. Və məndən sonra da Cabir müəllimdən çox. Siz sənət aləmində dostunuz var? Var, var. Almaz Orucova ilə məsələn mən uzun illərdir. Almaz xanım işte o mələkdir. Ondan sonra çox sevirəm Almaz xanım, salamlayıram. Uzun illər özdə bir-birimizin hər bir deyim, o yaxşı gün olsa da yaxşı gündür. Pis gündə yanımız, yanındayıq. Mən inanmıram Almaz xanım çox hamı ilə yaxınlıq eləsən və çox da yaxın olsun. Ola bilər ki, yaxşı münasibətdəsiniz, amma rəfiqə deyilsiniz. Mən rəfiqə deyirəm. Var mı sənət aləmində rəfiqəniz? Elə deyirəm də Almaz Orucova. Yox, inanmıram. Yox, biz neçillərdir Almaz. Rəfiqə ola bilməz. Mən etiraf eləmək istəyirəm. Yəni mənim dostum vardı. O bayaq dediyim. Biz neçillərdir Almazdan, biz neçillərdir Muğamnə teatrından bu yana. Biz çox yaxın, mən Almaz xanımın rəfiqə olduğunu kimləsə görməmişəm ona görə. Yox, bizim indi biz onu biz çarpı qırağa göstərmirsiniz onu. Yansıtmırıq heç vaxt qətiyyən ömür boyu. Yox, həqiqi yansıtmırıq. Yəni bizim ev gəlirik, oturur, ürəyimiz nəsə bir-birinə nəsə istəyəndə, nəsə harasa getmək istəyəndə Sevinç harasa gedəkmi və yaxud da Məhəmmədə denən mənim bu məsələn evimdə bu problem var, denən gəlsin. Yəni yoldaşına o dərəcədə. Yəni belə çox yaxınıq. Ondan əlavə Əhməd Sultan var bizim aktrisamız. Aynen, çox yaxınam, çox yaxınam. O da elə həmçinin doğma qədər, yox, dostluq qədər. İndi məs mən onu deyirəm ki, mən sınaqdan da keçmişəm. Almazı gecə saat 2-də Almazla elə olubdu ki, Almaz mənim ən ağır günümdə yoldaşımın əməliyyatında belə Əhməd xanım da, Almaz xanım da ikisi də yanımda olub. Yəni elə bir təmənnasız. Yəni elə bir bizim münasibətimiz var, amma düz deyirsiniz, sənət aləmində biraz qırdı-qaçdılar çoxdur, amma çox çətin olur. Nanə xanım təbii ki, hamını tanıyır, çünki yəni kifayət qədər 7-8 il manəli verişində bərabər olmuşuq da bir-birimizi yaxşı bilirik.
Canlı ifa təbii ki her zaman gözəl olur. Və Cəbir Məli, növbəti ifa sizdən olacaq. Sevinç xanım, yaşlı xanımdan soruşmazsa soruşmam. Ad gününüzü təbrik etmək olar. Haçan oldu, təz olubdu. Aha. Ad günü gələndə çaşıram. Dünənlərim qeyd elədi. Nə danışırsınız? Təbrik edirik. Təbrik edirik sizi. Alqışlayaq, alqışlayaq. Arzularınıza çatarsınız. Canım siz mənim qoyun elə yaşınızdan necəsiniz hissediyorsunuz? Valla oğlum deyir ki sən elə hər ildən elə uşaqlaşırsan deyir. Hələ də deyir elə həmin anasan həmin ana elə mənlə durursan ayağa yenə belə uşaq kimi danışırsan. Belə də özümü yenə də belə hər ildən elə hər ad günümdən sonra uşaqlaşıram. 25 yaşım oldu daha. İnsan yaşa dolduqca biraz uşaqlaşır. Biraz yaşa doluruq, doluruq əslinə qalanda, amma valla ürəyimiz cavan olsun. 75 yaşım olsun, ay. Sevinç xanım. Çox sizədir də. Onu siz niyə elədiniz ki? 75, 85. İnşallah, inşallah. Yox, arxasını pauza verdim də orada. Bütün... Cavir, nə verir versin, Allah Teala sağlıqlı ömür versin, Nanə xanım. Sevinç xanım 100 il yaşayacaq. Çünki ürəyi təmiz adamdır. Heç kimlə işim yoxdur, heç kimin sözünü danışmır. Kim nə desə deyirəm, hə, sən düz deyirsən. Kim nə desə, hə, düz deyirsən. Vallah görməmişəm. Bax, onu eləmə. Görməmişəm. Vallah gör. Səhv danışanda demə, düz deyirsən. Yox, səhv danışmaq yox. Yox, səhv danışanda kiminsə haqqı yoxdur mənim yanımda. O dəqiqə ehtiram mənə bir yaxşı şey öyrədib də, ehtiram. Deyir, görürsən yanında kimsə sənin haqqında, kiminsə haqqında danışırlar. Götür o dəqiqə o adamı qəşək, nömrəsini yığıq. Deyin ki, məsələn deyək də, Kemalə, filan kəs burada səni bəxtdən tərifləyir. Ekran deyir ona. Bəli, bəli. Ekran salamlayıram, bu taktikaları bizə də öyrətdə. Bu necə olar, bu yeni taktikadır. Gözəl, çox gözəl bir taktikadır. Ekran artıq dəyişib. Ekran salamlayıram, əzizim mənim, dəyirlim. Hörmətli Arif müəllimi salamlayırıq. Siz də çox istəyirsiniz. Allah sizə can sağlığı versin. Bizim hamımızın dəyərlisi, böyüyümüz, axsaqqalımız, böyük sənətkarımız. Onun bir sözü vardı, Sevinç xanım da bilir. Birdən belirdi, deyir də, bala, bu sinifdə bir dənə söz danışmalıdır öyle. Deyir, tələbələr var burada. Tez deyir, maşını da yox deyir. Çıxır, oturur taksiyə, gedir düz o adamın yanına. Xəbəri ilə. Allah sizə can sağlığı verirsin. Cəbir Məli, növbəti ifa sizdən darıxmışıq səsiniz üçün.
Bu mövsümdə ilk dəfədir. Sevinç xanımı da ilk dəfədir. Cabir müəllimi Kemal edir deyəsən, hə Kemal xanım? Mövsüm təzə başlayıb. Mənim elə biraz qarxılı çay depirdik. Buyurun. Yar yar göz köl gəli dolanmaqdan əziz dost el içində üzüm olsa yaxşıdır göz köl gəli dolanmaqdan əziz dost el içində üzüm olsa gözünü çay bu dünyanın malından gözünü çay bu dünyanın malından uzak ol qadasından qalma gözünü çek bu dünyanın malından uzak ol kadasından kalma özgesinin kumaşından şalından beyninde öz bezin olsa yaxşıdır özge malı kısmet olsun özgeye öz malımda
gözün olsa yaxşıdır. Soldu mehmetim, yarpağlar kimi yana payız geldi, konanlar kimi soldu mehmetim, yarpağlar kimi sen küleye niye ömrüm kesilsen küleye küleye ben yasisen varsınız. Azərbaycan musiqisinin belə gözəl, dəyərli səsi. Allah sizi qorusun Cabir müəllim. İfanızda silsilə gözəl. Mənə təşəkkür elədiniz. Bayaq mən sustum da mən də cavab vermədim. Amma silsilə o gözəl nəğmələri illər ərzində bizə bəxş etdiyiniz üçün biz sizə təşəkkürümüzü bildiririk. Cabir Abdullayev, mən sizə bir sözüm. Sevinç xanımı da eləcə dəvət etdiyim zaman mən bilin ki, hər zaman reyting var. Nədən? Çünki xalqımız sənətkarı yaxşı bilir. Xalqımız sənətkara dəyər verir. Sizə xalqımızın Xalqın adından danışmaq bu böyük bir cəsarət tələb edir, amma böyük bir sevgisi var. Allah sizi qorusun, siz elə bir sənətkar ailəsindənsiniz ki, elə qardaşınızın nə qədər tələbələri bugün bizim efirlərdə gəlirlər və çıxış edirlər. Səninlə başlar hər günüm, sənlə bitər hər gecəm. Dənizdə tək bir damlasan. Kadar pak kalbim
bir damlasan ama kalbimde okyan. Ulduzlar kadar pak, kalbimde ateş kimi. Sen olmadan ben neyim ki? Sadece gölgeler kimi? Güzel ifadeledin. Gel buraya kız. Ne çok okudun. Ne çok güzel lanlardı. Çok sağ ol. Bizim bir film izleyelim. Onu soundtrack'ı da. Aa, keşke bu filme bir filme bunu böyle soundtrack kimi seçsinler. Ve nezerinde uygun olan bir payızdı. Ayrılık sahnesidir. Bir hanım gelir oradan. Aa, görür ki neyse de. Şimdi siz. Teşekkür ederim. Bu mahnını kim yazdı? Nece oldu? Musikisi bana aittir. Bəli. Sözleri de Elvin'e. Çok sağ olun. Sözler kimindi? Elvin ait sözleri. Elvin salamlıyorum. Aranjmanı da ona aitti Musayib. Böyle. Maşallah olsun da yani o kadar güzel ve profesyonallık gösterdiniz. Üreğinizi gösterdiniz. Ben demirəm oradan Cabir Məlim bayaqdan dedi ki bu kız bilirsen ben muğam. Onu gösterdi, onu da gösterdi. Bir orada bir boğaz elədi. Bir melizm. Ha, ne kadar güzel idi. Ha? Ağırda da orada bir epizod. Orada muğam da boğazı. Sağ ol Kemal. Həqiqətən. Doğrudur. Yerdə... Həqiqətən sağ olun ki, həqiqətən bugün Kemal xanım dəvət eləmişsiniz. Valla biz bunu biz deməliyik. Xalq da bilməlidir ki, ay bizim gözəl xalqımız, Azərbaycan xalqı həmişə musiqisinə qiymət verən bir xalqdır. Yaxşı sənətkarını həmişə belə əlində tutan insanlardır. Biz bu səviyyəyə gəlmişik bizim bu Azərbaycan xalqının sayəsində. Nanə xanım. Bax, Kemalə xanım görün necə gözəl oxudu. Bilirsiniz bir şey deyək ki, mən Cabir müəllim, Kemalə xanım oxuyanda mən bir məqamı düşündüm. Məsələn, özümü də qınadım ki, biz qınaya bilmərik ki, o bizim bəyənmədiyimiz nəğmələr falan var. Yəni hər hərimizin öz zövqü var. Mən də bəyənmədim, sizin də bəyənmədiniz, Kemalə xanım da bəyənmədi. Bir ifa mütləq olaraq intellektə bağlıdır. İntellekt önəmlidir. Dünya görüşü önəmlidir. Bu mütləq şərtlərdir. Biz həmin o belə deyək də tələb etmək olmaz. Səsi də ola bilər insanın, amma mütləq insan yaşadığı həyat tərzi mütləqdir. Onlar hamısı bir-birinə bağlıdır. Mühitdən çox siyasılıdır. Yəni maşallah Kemal, sən hələ belə bəyənməmişdin. Nanə xanım, ümumiyyətlə yollar mı mən bir söz deyim? Çox möhtəşəm idi. Mən açığı Kemal şəxsən çox zövq aldım, ləzzət elədi də. O deyər ki, belə loru dildə desək, bir şey deyim. Bizim bu saatlarım ziyalılarımız deyək ki, başdan hər şey deyir, başdan başlayır. Bizim ziyalılarımızın əgər bugün düşüncəsi, bugün haradasa gedir o gülüm gülümə çıxırsa, qoşa çınara çıxırsa, bugün məsələn hər şey tərbiyə də, əxlaq da birinci evdən başlayır, sonra məktəbdən başlayır, orta məktəbdən başlayır. Mən belə başa düşürəm. Əgər bir məktəbin direktoru, bir məktəbin müəlliminin zövqü bugün əgər o mahnılaradırsa, onu tələbələrə də onu və bir məktəbin müəllimi əgər bu günləri hansısa buraxılış gecələrində meyxana oxuyur, tələbə ilə birlikdə meyxana oxuyursa, bu çox həddindən artıq, bu bizdən, nə də sizdən asılı deyil, nə də ki, o oxuyanların günahı deyil. Bu belə zövqlərin korlanması deməkdir və bu ziyalılarımızın
Məktəb çox, çox önəmlidir. Elə bir məqama toxumusunuz ki, şəxsin mən ədəbiyyat dili müəlliməmin olduğu, yəni mənim çox gözəl dili ədəbiyyat müəlliməm vardı və çox şanslı özümü hesab edirəm ki, tələffüzdən tutmuş, yəni ümumiyyətlə savadıma görə şanslıyam. Hər şagirdin şansı belə gətirmir. Qısaca sponsorumuz haqqında danışım, ümumiyyətlə tamaşaçılar. Kontakt Doğum ümumiyyətlə kontakt hissəli alış şərtlərini dəyişdi. İndi endirimi qiyməti də hissəsi ödəyə bilərsiniz. İstədiyiniz məhsulu nağd alış 50% də endirimlə alın. Düz 24 aydək bölüb hissəli ödəyin. Özdə faizsiz. Qeyd edək ki, bu təklif oktyabrın 31-nə qədər keçərlidir. Sonda isə kontaktın şiş qoşasına qoşulub sürprizdən mənzil aparmaq şansınız da olacaq. Daha ətraflı ulduz 60-60 və kontakt.az saytına müraciət edə bilərsiniz. Daha ətraflı məlumatı orada sizə söyləyəcəklər. Uqat qabasası isə ümumiyyətlə, belə deyək ki, yerli lirikdən gələn xam maldan hazırlanan məhsuldur, keyfiyyəti ilə seçilir, dadı ilə əsas keyfiyyəti önəmlidir və qatqısı yoxdur. Bu da çox önəmli məqamlardan biridir. Tərkibində yalnız kərə yağından istifadə olunur, odur ki, alıcısı uzun illərdir ki, çoxdur ovqatın alıcıları, çeşidi də boldur, 100-dən çox çeşidi var, biləsiz, hava sürəndə bəzəyidir. Özkürəkdən əziyyət çəkənlərə isə prospan məsləhət görülür və özkürəksi narahat edilsə, prospan üçün yəni vaxt gəldi, prospan özkürəkdən xilas edir və bəlgəmi durulaşdırır, iltihabı aradan qaldırır, bronxları da genişləndirir. Orijinal Almanya hissi saldır və dərman vasitəsidir. Prospan komfortlu həyata geri dönüşdür və əksər təsirləri ola bilər. Həkiminizlə də məsləhətləşin. Və dəyərli doktorumuz Cahid Şahbazov, uzman doktor, peşəkar həkim. Ötən gündə qonağımız oldu, möhtəşəm bir veriliş keçdi. Dedi, suallarımın bir 10%-ni soruşa bilmədim. Vaxt elə sürətlə keçdi ki. Beləliklə, əsas əməliyyatlar haqqında danışmaq istəyirəm. Çəprik əməliyyatı bu Cahid Şahbazov mərkəzində, oftalmologiya mərkəzində icra olunan bir əməliyyatlardan biridir və müasir tikişsiz üsulla icra olunur. Hazırda görürsüz, həm əməliyyat, həm də ki, şəxsən doktor tərəfindən, Cahid bəy tərəfindən müşahidə əsasında belə mükəmməl nəticə əldə olunur və şəkərli xəstələr uzun illərdir ki, xüsusi bir şöbə Cahid Şahbazov mərkəzində yalnız şəkərli xəstələrə xidmət edir. Gec qalmış xəstələrdə isə göz bir vitrektomiya əməliyyatı görmənin qorumasında və körluğun önləməsində başlıca rol oynayır və mərkəzdə uzun illərdir müşahidə olunan şəkərli xəstələr var. Uyğun xəstələrdə lazer iynə və yaxud əməliyyat müalicəsi ilə qənaət bəxş görmə bəxş olunur və unutmamaq lazımdır ki, şəkərli xəstələrdə əməliyyat ilə yanaşı mütləq olaraq Cahid Şahbazovun şəxsən nəzarəti olunur və onlar uzun illərdir ki, nəzarət altındadırlar. 050-805-15-15 müraciət edin. Çox savadlı oftalmoloqumuzdan gedir ki, söhbət onun qəbulunda düşmək üçün ölkə xaricindən gəlir. Bu da böyük bir fəxirdir. Belə, bizim indi hal-hazırda cəmi 4 dəqiqəmiz var ki, növbəti blok, bu blok bitsin. 4-5 dəqiqə. Sənç xanım, nə ifa edirsiniz? 4-5 dəqiqə. Gəlin. Siz, maşallah olsun. Mehdi müəllim də başda olmaqla bilirəm kimdir gözəl bir şox bir nəğmə ilə. Ya da özünüz bilin, yəni sizin ürəyinizdən nə keçirsə, əlbəttə, avazınızda bütün nəğmələri. Aha, 4 dəqiqə, ürəyinizi boşaldın. Canım mənim. Ölmez deməyən sən kimi bil
aman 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 ayda ah ay can ben sana yüz tutup gelirim ya. Tamam edirik və Kemal xanım indi əcəb eşq oxuyacaqsınız. Bəli. Murad Zeynal salam verirəm. Murad o qədər istedadlıdır ki. Çox istedadlı uşaqdır və o bizə təqdim eləyəndə mən artıq o mahnını tutdum ki, hə, baba qəşəng mahnıdır. Həm sözləri özünün də, həm musiqisi və çox bəyəndim. Kliplə bərabər izləyəcək. Kliplə bərabər bəli izləyək. Təşəkkür edirəm.
Bravo, bravo. Teşekkür ederim. Bugün bir çox mənəm deyənləri meydan oxuyacaq. Belediyyəsə daha fazla. Geçen defa mən Kemalə xanım bir dənə muğam oxudu. Onu gəlirdi göstərərdi. Çox hoşuma gəldi, valla. Çox, çox gözəl. Hər tərəfli oxumaq, hər bir sənətkara nəsib olmur. Teşekkür ederim, çox sağ olun. Nanə xanım, siz də o qədər zövqlü bir insansınız ki, mən bilirəm ki, sevə-sevə bu musiqiləri təqdim edirsiniz. Siz oxuduqca fikirləşdim ki, o qədər mənəm deyənlər var ki, yəni canlı ifanıza da belə deyim, ona görə danışıram. Allah sizə bu səhnəni çox görməsin ki, siz gözəl musiqilər təqdim edirsiniz hər zaman. Əsas da ki, Nanəli, Nanəli verirsiniz. Hörmətli tamaşaçılar, demək, mən istərdim ki, baş sponsorumuz Kontaktomdan danışım. Verir ki, kontakt hissəli alış şərtlərini dəyişdi. İndi indirimli qiyməti hissəsi ödəyə bilərsiniz. İstədiyiniz məhsulun nağd alışda 50% də indirimli alın. 124 aydək bölüb hissəli ödəyinizdə faizsiz. Qeyd edək ki, təklif oktyabr 1-ə qədər keçərlidir. Sonda isə kontaktın şeş qoşasında qoşula bilərsiniz. Sibirizdən mənzil aparmaq şansınız da olacaq. Daha ətraflı ulduz 60-60 və kontakt.az saytından bütün məlumatları əldə edə bilərsiniz. Ovqat isə xüsusi sponsorumuzdur və ovqatın çeşidləri boldur. Elikdən yaraq hamaldan hazırlanır və ən əsası odur ki, soba növünü mütləq sınayın və soba növü tez hazırlanır. Evə gəldik, siz bir zaman nəsə hazırlamaqsınız. İndi məndə hər gün o rejimdir. Aval süpürənin bəzəyidir, odur ki, ovqat mütləq istifadə edin. Daha sonra isə şifai məlumat mən olaraq çatdırım ki, sizə, belə deyək də, əməliyyatlar haqqında bütün əməliyyatları sizə danışıram. Cəlil Şahbazov bizim uzman doktor. Cahil Şahbaz, biz bir dəqiqə danışaq bunu. Cahil mənim xeyli mövzu var danışmaq Kemalə xanımla. Siz evlilikdən sonra məncə mütləq, belə deyək də, hamımız görüşək, oturaq. Çünki uzun müddətdə birbirimizi görmürük. Uzman doktor, oftalmoloq, cərrah Cahil Şahbazov, ümumiyyətlə, bir çox, yəni bütün demək olar ki, oftalmologiya aid deməli, əməliyyatlar həyat icra edir. Amma ən aktual mövzulardan biri də mirvari suyu, yəni katarakt əməliyyatıdır. Sadəcə bulanıq bulurun çıxarılması da deyil bu. Mərkəzdə pasiyentlərə mükəmməl uzaq və yaxın görməni təmin etmək üçün dünyada mövcud olan müasir linzalarla əməliyyatlar həyata keçirilir. Və uzaq yaxın məsafədə zəif görməni, astigmat nömrələrdə artıq mirvari suyu əməliyyatı zamanı bir neçə dəqiqə ərzində müalicə etmək mümkündür. Şəxsən bu əməliyyatın yəni iştirak etmişəm, görmüşəm. Həqiqətən də bu belədir və mirvari suyu əməliyyatından bircə gün sonra əksər pasiyentlər normal həyata geri dönürlər və mərkəzə eyni zamanda yenikdən qurtulmaq üçün lazer əməliyyatına uyğun gəlməyən pasiyentlərə dünyanın son texnologiyası hesab edilən ICL göz içi linza əməliyyatı ilə istənilən müsbət və mənfi nömrələri, hətta mənfi 20-yə dək nömrələri, astigmatları silmək və mükəmməl görməyə qovuşdurmaq mümkündür. 050 805 15 15 nömrəsi əlaqə nömrəsidir. Odur ki, doktorumuzu əlaqə saxlamaq istəyənlər müraciət eləsinə. Gözlərim haqqında düşünürəm ki, danışmağa ehtiyac varmı? Flak əməliyyatı, göz rəngi dəyişmə əməliyyatı mükəmməldir. Kim məni görür, necəsin, yaxşı görürsən? İlk sual budur. Əvvəl necə görürdüm seni, bugün də elə görürəm, hər gün daha xoşbəxt özümü hiss edirəm, möhtəşəm əməliyyatdır, möcüzəni hər gün aynaya baxanda hiss edirəm və yaşayıram. Yaşasın gözəl həkimlər yer üzündə, Cəlil Şahbazov da onlardan biri də fəxrlə, qürurla adını söyləyəcəyimiz həkimlərimizdən də əsr həkim və əsr insanlarla, xəstələri ilə gözəl münasibətdə olan dəyərli insan var olasınız, çox sağ olun. Təşəkkürlərim var, mənim təşəkkürüm geyimə görə Lady Club adı. Lady Club hər zaman kimin gözəl kolleksiyası ilə, belə gözəl. Mənim də Sevinç xanım soruşur, haradan da deyirəm Lady Club-dan da, yəni onlar müxtəlif zövqdə geyimlər var. Və makyaja görə Suru Hüseyin, dəyərlim, əzizim, make-up aləmində ismi ön sıralarda olan bizim peşəkar make-up ustamız. Çox sağ ol, var olasan, Suru Hüseyin imzası çox sevilən imzadır. Və mənim gözəl, belə deyək, saç üzrə Kamilə Məlikzadə. Hər gündür, nənə, bugün nəyək, həftə üçün 5 günə təsəvvür edin. Kamilə əzizim, çox sağ ol, sənə də təşəkkürümü bildirirəm. Neçə rəqəmiz qaldısa, artıq sağlaşaq, çünki Cabir müəllim uzun zamandır görmürəm, canlı bir gözəl ifası olacaq. Təşəkkür edirəm gələn qonaqlara. Sevinç xanım, bir daha Sad gününüz münasibəti ilə ürəkdən təbrik edirik. Sağ olun, uzun ömür, mən can sağlığı diləyirəm. Həmişə belə gözəl, həmişə belə daimi belə sevirəm. Çox sağ olun, var olasınız. Kemalə, uğurlarım bol olsun. Təşəkkür edirəm. Bu arada biz İstedadlı insanı ürək ilə təqdim edirik və əhvalımız hər zaman gözəl olur. Siz həmişə təqdim edirik. Səs rejissorumuz Fəxriyə də təşəkkürümüzü bildiririk. Fəxriyə də təşəkkürümüzü bildiririk və Cabir müəllimin canlı ifası ilə Mehdi müəllim. Sizə də çox sağ olun. Bizim ansambl təşəkkürlər. Buyurun. Ey bu kadar naz eleme,
kadar naz eleme. Gel bize kurban ol. Bedsin sağısı yok, bade getir bezmimize. Gel şeker dudağından meze kurbanın olum. Köllüm erzay değil, günde seven. Bir güzeli köllüm erzay değil, günde seven bir güzeli. Vurulup sen tek şehla göze kurban. Köllüm düştü diyar diyar, bir kehdiğin sorabına. Köllüm düştü diyar diyar, ayağlar bir kehdiğin sorabına. Yalvardım okunmadı, yalvardım okunmadı, mehabbetin budağına, budağına. Yalvardım.